Bakının Binə qəsəbəsində Mercedes markalı avtomobil velosipedlə hərəkət edən az yaşlını vurub. Onun sözlərinə görə 19 avqust tarixində baş verən hadisəni törədən sürücü uşağın səhhəti ilə maraqlanmaq əvəzinə uşağa 2 manat verərək ərazidən uzaqlaşıb. Bundan sonra az yaşlının vəziyyəti pisləşdiyi üçün yanına toplaşan adamlar təcili tibbi yardım çağırıblar. Həmin ərazidən keçən təcili tibbi yardım maşını az yaşlını Sabunçu rayon xəstəxanasına çatdırıb. Daxili İşlər Nazirliyindən bildirilib ki, məsələ nəzarətdədir, sürücünün tapılması istiqamətində tədbirlər görülür. Az yaşlının anası Səbinə Babaşova oğlunu vuran sürücünün tapılması üçün ictimaiyyətə müraciət edib. Mənim oğlumu velosiped sürərkən maşın vurub. Oğlumu vuran adam axşamüstü uşağı yol kənarında qoyub xaincəsinə qaçıb. Uşaq bir neçə saat yol kənarında köməksiz qalıb. Beyin travması olan oğlumu xəstəxanaya koma vəziyyətində çatdırıblar. Hal-hazırda vəziyyəti stabil olsa da hələ də baş və qulaq ağrılarından əziyyət çəkir. Oğlumun reabilitasiyası nə qədər sürəcək bilmirik. Həmin insan da deməyə dilim gəlmədiyi bir məxluğun tapılmasına köməklik göstərməyinizi sizdən xahiş edirəm. Bəlkə bu məqaləni oxuyan bir şahid tapılar. Cavabınızı səbirsizliklə gözləyirəm.